İlham Əliyev hər çıxışında Elçi bəy hakimiyyəti axıcı, müsavat rüşvət alırdı. Ölkə dağılırdı, torpaqlarımız işğal olundu. Minlərlə şəhid verirdik deyir. Bunlar çox böyük yalanlardır. Azərbaycan torpaqları böyük əksəriyyəti Heydər Əliyevin vaxtında işğal olunub. 6 rayon Ağdərə, Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan. Bu barədə Kanal 13-ə müsahibəsində Müsavat Partiyası Başkan Muavini, 44 günlük Vətən Müharibəsi iştirakçısı ehtiyatda olan Zabit Fərəc Kərimli deyib. Bununla yanaşı o bildirib ki, Elçi bəyin hakimiyyəti vaxtı təkcə Kəlbəcər rayonu işğal olunub və Kəlbəcərin işğalında o zaman komandanlıq edən və hərbiçi kimi birinci günahkar olan Nəcməddin Sadıxovu da Heydər Əliyev sonradan baş qərargah rəisi təyin etdi. Elçi bəy hakimiyyətini düzdür. Tam əli demək olar ki, hər çıxışında axıcı müsavat, nə bilim, rüşvət alır, ölkə dağılırdı, nə torpaqlarımız işğal olundu, nə bilim, insanlarımız şəhid olurdu, minlərlə şəhid verildi. Bunlar özü çox böyük yalanlardır. Birincisi, Azərbaycan torpaqları böyük əksəriyyəti Heydər Əliyevin vaxtında işğal olundu. 6 rayon. Ağdərə, Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan. Bu rayonlar Heydər Əliyevin vaxtında işğal olundu. Elçi bəyin hakimiyyəti vaxtı isə təkcə Kəlbəcər rayonu işğal olundu. Kəlbəcər işğal olunanda da sonradan Heydər Əliyevin baş qərargah rəisi təyin etdiyi Nəcməddin Sadıqov faktiki orada komandanlıq edirdi. Şuşa Laçın işğal olunanda hakimiyyətdə Yaqub Məmmədov idi, prezident sərəfləncə idi. Xocalı faciəsi baş verəndə Ayaz Mütəllibov idi. Amma İlham Əliyev və Əliyev rejimi illərcə bu təbliğatı o qədər aparıb ki, və o trollar vasitəsilə ki, bunlar torpaqları satdılar, torpaqları verdilər. Bəzi məlumatsız adamlarda da hətta təsəvvür yaranır, inanırlar ki, yəqin ki, bunlar hamısı Elçi bəyin hakimiyyəti vaxtında baş verir. Halbuki torpaqların böyük hissəsi Heydər Əliyevin vaxtında işğal olunubdu, yalnız Kəlbəcər Elçi bəyin hakimiyyəti vaxtında işğal olunubdu. O da adını qeyd etdim ki, Nəcməddin Sadıqov orada idi. Günahkar var idisə, birinci günahkar Nəcməddin Sadıqov idi hərbiçi kimi. Onu da Heydər Əliyev qətli baş qərargah rəisi idi. O qaldı müharibədə itkilərimizlə bağlı. Bilirsinizmi? 1988-ci ildən 1993-cü ilin 15 iyununa qədər 5 il ərzində Azərbaycan 3900 şəhid verdi. Bu 3900-ündə 3000-ə yaxını Elçi bəy hakimiyyəti vaxtında şəhid oldu. Heydər Əliyevin isə 15 iyul 1993-cü ildən may ayında 94-cü ildə ermənilərlə müqavilə bağlanana qədər 12800 şəhid verir Azərbaycan. Məsələn, bunu hər kəs araşdırsa, bir dənə də hətta kitab var, orada şəhidlərin tərcüməyi halı da var. 12800 şəhid verir Azərbaycan. Görün, bu 5 ildə şəhidlərdən bir neçə dəfə artıq Heydər Əliyevin 11 aylıq hakimiyyəti vaxtında Azərbaycan şəhid verirdi. Bununla da durub deyirlər ki, bunlar hakimiyyətə gəldi, Azərbaycan xalqın qırğına verdi, minlərlə şəhidimiz oldu. Halbuki bunların öz hakimiyyət dövründə oldu. 11 ayda 12800 şəhid oldu. Müharibədən sonrakı o sülh dövründə, ateşkəs dövründə də təxminən ona yaxın Azərbaycan şəhid verirdi. Ancaq bunu elə təqdim edirlər ki, məsələn İlham Əliyev başda olmağa. Güya bunun hamısı, bu qırğınlar, bu şəhidlər Elçi bəyin vaxtında oldu. Azərbaycanın iqtisadiyyatı SSR dağılandan sonra da çökmüşdü. Elçi bəy hakimiyyətə gələndə götürsünə iqtisadi göstəricilərin o vaxta baxsınlar. Bir neçə 2 ay içində Azərbaycan dövlət büdcəsi sıfır olan büdcəsinə 200 milyon dollar yığılıbdır. Bir neçə milyarddan manat yığılıb. Bir ton yağında Ləlcəvarət fonduna qiymətli metallar yığılıbdır. Bu fondu, o çox deyilər ki, insanlardan yığdılar falan edilər, sonra bu fondu dağıtdılar falan. Halbuki o fondun özü də 98-ci ildə avqustun 31-də Heydər Əliyev fərmanı ilə ləğv olunubdu və onun aqibəti indi də məlum deyir ki, yəni o fonda yığılanlar hara gedibdi. Amma onu elə təqdim edirlər ki, güya ki, bunlar Elçi bəy hakimiyyəti vaxtı baş verir.